Hər bir kəs qazandığının girovuna çevrilir, sağ tərəf sahiblərindən başqa. Onlar cənnət bağlarında bir-birlərindən soruşacaqlar, günahkarlar barəsində. Sizi səqərə salan nədir? Onlar deyəcəklər, biz namaz qılanlardan deyildik, kasıbı da yedizdirməzdik. Batil sözlər danışanlarla birlikdə biz də danışardıq və haqq hesab gününü yalan hesab edərdik, ölüm yəqinliyi bizə gələnə qədər. Odur ki, şəfaət edənlərin şəfaəti onlara fayda verməz. Onlara nə olub ki, nəsihətdən üz döndərirlər? Sanki ürküdülmüş vəhşi uzun qulaqlardır ki, ovçulardan yaxud aslandan qaçırlar. Əksinə, onlardan hər biri vəhy olunmuş səhifələrin məhz ona verilməsini istəyir. Xeyr, əksinə, onlar axirətdən qorxmurlar. Xeyr, bu Qur'an bir nəsihətdir. İstəyən onu xatırlayar. Bilin ki, Allah istəmədikcə onlar xatırlaya bilməzlər. Mütləq qüdrətindən qorxub çəkinməyə layiq olan da, bağışlamağa qadir olan da odur.